Beyz Inform Xəbər TV olaraq Daxili İşlər Nazirliyi mətbuat xidmətindən verilən məlumatları sizlərə çatdırırıq. Salam Inform Xəbər TV izləyiciləri. Daxili İşlər Nazirliyinin Gəncə regional qrupundan verilən məlumatları sizlərə çatdırırıq. Göranboyda mağazadan oğurluq etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Göranboy rayon polis şöbəsinə rayonun Yeni Vəzli qəsəbəsindəki mağazada oğurluq hadisəsinin baş verməsi barədə məlumat daxil olub. Tərapos polis əməkdaşları hadisə yerinə gedərək müvafiq tədbirlər həyata keçirib. İlkin araşdırmalar zamanı mağazadan 170 manat nağd pul, ümumi dəyəri 500 manat olan müxtəlif növ tütün, alkoqollu və alkoqolsuz içkilərin oğurlanması məlum olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində Qanun-su vətəndaşa məxsus mağazaya daxil olaraq oğurluq etməkdə şübhəli bilinən Kəlbəcər rayon sakinləri Elnur Əbuzarov və Fərid Ağazadə saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxslər törətdikləri cinayət əməlini etiraf ediblər. Şübhəli şəxslərin ətrafında keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində onların daha bir vətəndaşın evindən elektrik naqillərini oğurlamaları məlum olub. Axtarla bağlı Gəronboy rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. İnform Xəbər TV-nin efir rəhbəri Azər Xudayrovlu, İnform Xəbər TV-nin efir aparıcısı Ayşə Natiqqızın